Yaxşı, bura bax, burada təzə mağaz açıblar. Gecirik bir cüt çorab alaq çıxaq. Sən bilmirsən ki, mənim üstümün ağ bulunur. Nə olar ki, sən de bir cüt çorabı mənə çox görürsən. İşə düşdük da, qaş qabağı sallamayacaq, sirsifət eləməyəcəm, qocam haradadır. Çorabı adı ilə girdim, amma nə vaxtı özümü çox dalmıram. Salam xanım, sizə təkəm eləmək olardı. Salam xanım, mən çorab almağa girmişim. Amma gördüm, yaxşı koftalar var. Nə çorab, ay xanım, bizə qəşək paltarlarımız var bizim, gəlin. Bu nədir? Bir dənə corab üçün girib bütün mağazanı silib süpürmüsən ki sən? İndirindəydi da. Mən pul tapı saçımı qırdıramıram, iyi? Ay, Fuad bəydən soruşun. Fuad bəy, kartınızı kimə əmanət edərsiniz? Ger istəyirsən, nə istəyirsən al, amma bir yandan da ağlınız qalar ki, kaş elə deməydim, görəsən də oradan da. Yox. Kartın başına gələcək. Anama. Həval eləyərdim, güvənərdim. Onda ki, yəni, ağlımda qalmazdı ki, nə qədər xəştəyər. Çünki bilirəm ki, qənaətlə xəştəyir. Var olsun belə varlar. İndi inşallah ailə qalmaz. Qənaətlə nəyisə xəştəmək, pulu xəştəmək xəsislikdir, düzdürmü? Bu düzgün yaşamaq bir barədə dələ. İsrafçılığa son qoymaqdır. O da ki, əziyyətlə qazanan, yəni, düşünüb xəştəmək. Amma indiki yaşayışımızda, indiki bu keçid dövrü deyərdim də, yəni, Əl afsus qadınlar. Nə qədər keçicək. Nə qədər keçicək, öldü, yaxıdır. Əl afsus qadınlar hər gün bir şey giymək istəyir. Çünki nə modanın qarşısı alınır, nə ümumiyyətlə o qədər inşaat edir. Modaya qalsa, üzü istəyəm. Nə istəyir, bilərdir bilmirlər. Ümumiyyətlə, gəri onda işinə giyinməsinlər. Çünki indi bu dəqiqə işinə yoxdur modada. Keçin giyinmirlər.